Uçu ərzə durəm, təbər divam yəti var. Yazılma dürcünə bizər o pir paç xisam. Gəlib mənzələ Səlmanə, çox bərinşan hal. Dedi səni bülürəm mən, cəhanda hafiz raz. Odur sənə yedirəm, sevdi qalbimi biraz. Bu dərdi mən neçə müddətdi etmişəm tünhan. Varımdı xof, ola bu dərdəm sədməyi iman. Verib cavab ona Səlman, şəkil gəmimiz har qalar ürəkdə mənəm, kəşf olun səhər əsrar. Dedi əbizər o dəmdəm, budur o gizlin raz. Şu ot vurup dilime eyleyen Muran İbraz Muhammed Arabi Kudai Azze ve Zem Tamamma Halakullahiden edip Afzal Onun nesici bu ümmet İmam-ı Heydar'dır. Veli-i Mutlaku Peygamber'e beraberdir. Allah'a emredilir Hak Peygamber ümmetine hasare Emr-i Aman Murtaza velayetine Peygamberin kızı Zehra'dı, paç-ı məsuma. Muhabbeti bir vacib cehane məxdumam. İmam-ı Mübtərəzib ta Ebu Hüseyin-i Hasan. Ki yüzləri onların cüldin, zülfi rəşk-i səmən. Əgərsin, hər birinə qəlbinin muhabbeti var. Hüseyin'i çok sevirem, bilmirem ne illeti var. Hüseyin'in ülkeyi mehsusi dilde mübhemdün. Özümde bilmirem aya kine bu alemdün. Özümde bilmirem aya ki bu ne alemdün. Hüseyin'in adına dilde müdammeşim var. Hüseyin'in adına dildem müdam eşkim var. Hüseyin'e anduna Allah'a özde eşkim var. Hüseyin'i çok severem versimem tehdilden. Bu hübbü korkuram imanimi ala elden. Hüseyin'in eşki tenavi kararını kesirir. Adı gələndə dilin bərcə bidi tək əsürün Elə məhəbbəti cagir olubdu canində Ki eyləyibdi təsarrıf bu ad rəvanində Əbizərin bu kəlamin eşitli ta Səlman Gəlib təkəllümə ol pir kamilur iman Dedi qəm etmə Ki oldu qəribə həm əsrar, Hüseynə səndə olan şuur eş, məndə də var. Nə tək müəssir olubdur bu şuur eşki sənə, Məridi eşki Hüseynəm, Hüseynidəndi mənə, Mərizim eşki Hüseynəm, Hüseynidəndi mənə. Bülürsən özcələri ilə mən olmaram tətbin Mənim dəyanətimi Müstəfa edib kəsdik Dərəxt edini xuda gəd, dilimdə saqəm var Hüseynə hamıdan artıq mənim əlaqəm var O beş nə var ki deyirlər onlara al-ı əvam Məhəbbətin onların vacib eyləyibdi xudam Beşində ayinəyim, həq numa ilə görürəm O beş nəfər də vəleykən, Hüseyni çox sövürəm Deyiblə bir-bilə Səlman, o bu zər ol dəmdən biz olduq İndiki həmdər, bu böyük qəmdə
Peygamberin kızına gel cedah, diyaç bu sözü eder bu masalani halloğla nasi özün. Gelib lahar içisi dudman zahrayam, edib la çaşte gezin ya batul azrayam. Cenab-ı Fatime matlabdan oldu talim, gelin muhabbet zuşa pozuldu ahvalim. Buyurdu gözlerinin nuridir, buyurdu gözlerinin nuridir Hüseyin Hasan. Onlara gerçi yürekten alakı menden men, atam di mesterin oğlaç Ahmet-i Mahmud. Velince mutlak edildir amoğlunu mabud. Bunlar halayık araber güzidedir gülürem. Sizin kimi velimende Hüseyin'i çok sövürem. Sizin kimi velimende Hüseyin'i çok sövürem. Hüseyin aziz dilim, maye-i tutuhimdir. Hüseyin cismi de canim, Hüseyin ruhimdir. Dilim rızadaki payı Hüseyin'e kar bata. Dilim rızadaki payı Hüseyin'e kar bata. Yuvar gözüm yaşı gerzilikine kubar yata. Seherçi badi sabam zülfüne kuzar eyler. Pazarınız avmini zahrami bir yarar eyler. Bunlar bu sözle odam kudret-i cali geldi. Asir eşlik Hüseyin Murtaza Ali geldi. Asir eşlik Hüseyin Murtaza Ali geldi. Olup gezi geden avcah uşağı der yaldın. Buyurdu Guzer-i Selman'a olmayın gafin. Sözün kimi mene de suz eşledip tesimur. Hüseyin'in ülgeye meksusi eyleyip de esim. Hüseyin kimi hali bir ses şedil riba olsun. Hüseyin'e şaş atası Ali feda olsun. O kalbilerde kimim indiler dürüm sağ. Koyup bedi'e Hüseyin'in muhabbetin hallak. Bu rüzgarda müminlerin emiri menem. Odur ki hamdan artık Hüseyin esir menem. Tamam halkara manzurdur Hüseyin'indi. Hüseyin seçiydi ruhimdi, nur eynimdi. Görüble mes'alem mu'zeldi, halli çok müşkil. Deyüble eyliye lazımdı hal, hatmi Rusul. Hüseyin'e dilden olan gizlin iştiyak ile gelibler. Mahzer-i Taha'ya ittifak ile. Gezi geçeş olurum, hatmi enbiya bildi. Buyurdum, mes'ale barik, halli müşküldir. O mes'ale gidip söz, suale sizin lan. Baram o mes'ale de mendesiz kimi heyran. Hüseyin kalbinin aramıdır, azizimdir. Hüseyin merdüme ki çeşme aşker izimdir. O geldi kimsine hukku Hüseyin edildi eser. Hüseyin muhabbeti kalbimde vardı yüz o kadar. Hüseyin'e zedd-i feda bu Hüseyin revanimdir. Hüseyin cismi de canimdi, kanı kanimdir. Gelip o halde peş Hüdaya Rabbi Celil. Getirdi vahy Hüdanı Peygamber'e Cibril. Dedi Peygamber'e var, halıgın peyamı sana. Selamiden sonra var, deyle bir peyamı sana. Hüseyin meşiyetimem, şahede garibimdir. Hüseyin zatime mehbubim, hem habibimdir. Hüseyin'imi söve her paçı ben çok söverem. Hüseyin'imi söve her paçı benden çok söverem. Ne tek muhabbet var, siz de bende çok söverem. Hüseyin.
Hüseyin'i söver her takiden de çok söverem zavvar yollarlar. Ne tek muhabbeti var sizde, mende çok söverem.